Ucar rayon mərkəzi xəstəxanasıdır. Mən şəxsən buradan üzümü tuturam təbibin rəhbəri Zaur Əliyev cənablarına. Sizdən artıq dərəcədə xahiş edirəm. Zeynal doktor, baş həkim Zeynal doktor burada böyük bir xaos yaradıb. Hal-hazırda internetləri işləmir bunların. Bax, internetdə çətinlik var. Bu 5 dəqiqə bundan qabaq mən xəstəxananın içinə girmişəm. UZİ-nin qabağında da biabırçı bir vəziyyətdir. Mən sizə üzümü tutub demək istəyirəm. Demək bu Zeynal doktor nə edir? Bu Zeynal doktor burada nə qədər kadrlar var, hamısını uzaqlaşdırıb buradan. Bütün yaxşı işləyən həkimlərin hamısını canını boğazdan yığıb uzaqlaşdırıb. Məsələ belədir. Bu Zeynal doktor burada elədiyi qanunsuzluqların baxmayaraq bunun əlaltıları var. Əlaltılar vasitəsilə rayonda şayə buraxır ki, DTX Zeynal doktoru apardı. 10 gün bu adam üzə dəymir, 10 gündən sonra Zeynal doktor üzə çıxır ki, yəni DTX məni apardı, gətirdi, mən heç nə eləmədi. Bu minvalla bundan şikayət eləmək istəyən, bu xəstəxanada narazı olan insanların ürəyində, qəlbində, beynində ümidsizlik yaradır. Demək bu adam içəridə hal-hazırda bax balinsanın havalandırma sistemi var. Havalandırma sistemi yoxdur. UZİ-nin qabağında iki aparat olmalıdır, aparatın biri işləmir. Bunu da qəsdən edirlər. Bilmirəm, bir nəfərin əlindən keçsin pul deyədir, yoxsa nə ilə əlaqədardır bilmirəm. İkinci növbədə burada qeyri-qanuni bülletenlər yazılır. Xəstəliklə bağlı bülletenlər yazılır. Burada müşahidə kameraları var. Əgər mənə inanmırsınızsa, müşahidə kameralarına baxın, bülleten yazılan xəstələrin biri burada yatmır. Biri bu xəstəxanada ümumiyyətcə görə bilməzsiniz. Demək, burada nə qədər kadrlar var, hamısını bezikdirib, canını, boğazına yığıb, həmin həkimləri buradan uzaqlaşdırıb. Uzaqlaşdırılan həkimlər, ürək həkim doktoru, Tural doktor, burun boğaz doktoru, Elbrus doktor, ginekoloq Gülnarə xanım, göz həkimi Elsəvər doktor, nevropatoloq Ata doktor, Ata doktor gözəl doktor idi. Can həkimi Nurulla doktor, peşəkar həkim Gündüz doktor, diş həkimi Dəyanət doktor, Dəyanət doktor şəxsən, əgər istəyirsinizsə, mən sizdən xahiş edirəm ki, bu məsələni işıqlandırın. Dəyanət doktorla əlaqə saxlayın. Dəyanət doktor şəxsən bu adamdan narazıdır. Bu burada böyük qanunsuzluq edir. Bunlar bu hər şey göz qabağındadır. Bundan əlavə bu adam o biri korpusu zanət eləyib, o biri korpusu zanət eləyib. O biri korpusu da bir dənə özündən oturdu. Axrana ilə gəzir. Telexanət elindən gəzir bu. Neçə dəfə gəlmişəm, neçə dəfə gəldim, müraciət elədim. Dedim ki, burada problem var. Bu UZİ-nin problemi var. UZİ-də problem var. Cəmaat bel-belə yığışır. Təsəvvür edin, UZİ-nin içinə girəndə maska tələb edirlər. Maska içəridə yoxdur. Hamilə qadınlar buradan çıxır, düz o yola kimi gedirlər, peşkom maskanı alıb qayıdırlar dala. Burada da içəridə girmək mümkün deyil. İçəri belə girmək mümkün deyil ki, yəni bu çəkilişi içəridə də aparmaq olar. Amma yəni eləmirik. Biz qaydanı pozmuruq, içəri girmirik. Burada xəstəxananın qabağında sivil formada öz çıxışımı eləyirəm. Öz narazılığımı bildirirəm Ucar vətəndaşı kimi. Ucar vətəndaşlarının da yüzündən 80% bu adamdan narazıdır. Gəlin, əgər inanmırsınızsa çıxaqın rayona çəkilişlə bir yerdə burada sorğu keçirdik. Görək kim Zeynal doktorun ünvanına, iş fəaliyyətinə nə cür qiymət verəcək? Yaxşıdır yoxsa pis? Mən çəkilə ola bilər, deyərlər ki, şəxsi qərəziyinə görə Zeynal doktordan şikayət edir. Yox. Xahiş edirəm sizdən təbibin rəhbəri Zaur Əliyev. Bu adam bəsdir. Bu adam bütün Ucar rayonu cəmaatını yığıb boğaza. Bu adamdan bütün Ucar rayonu şikayət edir. Yenə deyirəm, bu özünə burada elə bir abuhava yaradır ki, güya bu toxunulmazdır, buna toxunmaq olmaz. Yəni vəziyyət bu cürdür. Vəziyyət bu cürdür. Sizdən artıq dərəcədə xahiş edirəm. Azərbaycan Respublikasının prezidentindən xahiş edirəm. Bütün aidiyyət orqanlardan xahiş edirəm. Bu insan barəsində tədbir görülsün. Xəstələr var burada. Aylarla şəkər dərmanı ala bilmir. Neçəsi müraciət edib, müraciət qaydasında sizə göstərəcəm. Rəsmi formada və çəkilişlə bütün müraciətlər təqdim olunacaq. Həmin dərman ala bilməyən xəstələr. Dərman ala bilməyən xəstələr hamısı özünü şəxsən, özləri danışacaqlar. Buradan da Turam Üzümü Ucar rayon əhalisinə, şikayəti olan şəxslər, xəstəxana ilə bağlı, burada olan qanunsuzluqlarla bağlı şikayəti olan insanlar birbaşa yuxarıdakı nömrələrlə əlaqə saxlaya bilər. Bu qədər mən inanıram ki, bu insan barəsində tədbir görüləcək, çünki bu insan yenə deyirəm, burada böyük qanunsuzluq yaradır. Böyük. Hal-hazırda internetdə yenə deyirəm, qeydiyyatdan keçmək üçün internetdə problem yaranır, tez-tez. Yəni budur. Sizdən artıq sizə xahiş edirəm, bu insanı uzaqlaşdırın. Bu insan bu kadrların hamısını buradan çıxardıb. Göyçay xəstəxanasına gedirlər. Bütün hamı gedir Göyçay xəstəxanasına. UZİ gəlirsən, UZİ-nin qabağına hamısı üzr istəyirəm, hamilə qadınlardır. O gündən biri yıxılıb ağzı tutub yerə, bütün qan götürüb gedir ağzını. İçəridə UZİ-nin qabağında oturmağa yer yoxdur. Saatlarla məcburdur ki, saatlarla hamilə qadınlar
5 saat, 4 saat UZI'nin qabağında gözləsinlər. 2 dənə UZI aparatı var, biri işləyir. Müraciət eləmişəm, yanına da gedib demişəm, həkiminə məlumat vermişəm, xeyri yoxdur. Heç bir tədbir görülməli. Özbaşınalıqdır, qardaş, özbaşınalıqdır. Bu yenə deyirəm, bu devlətin kimliyindən istifadə edib. Devlətin kimliyindən istifadə edib, burada biziz nətər, hegemonluq edir. Bazar yox, bura bilmirsən adında nə olsun. Bilmirsən ki, adını nə qoyasan. Bütün bu baba bu içəridə bu cəmaət içəridədir. Hamı narazıdır. Bayaqlarım girmişəm UZİ-nin qabağında bir dəqiqə basa basdı. Hamıdan şikayət edir. Orada bir qadın var 4 saatdır. 4 saatdır orada gözləyir. Yanında hamilə qadın.